Usama Bin Laden sabık ABŞ prezidenti Obama'nın verdiği emre göre 2011. yılda öldürülmemişten önce ömrünün son 5 yılını Pakistan'da geçirip. Buna göre de Pakistan günümüzde hele de terörün başkentlerinden biri olarak bilinir. Pakistan'ın necə yarandığını öğrenmek için Hindistan'a bakmalıyız. Hindistan'da Hinduizm dinine mensup olan Hindular ve Müslümanlar arasında çekişmeler, hatta savaşlar illerde devam edirdi. Sırf başka inançları var diye dostlar belə birbirini öldürür. Ülkedeki Hindular ve Müslümanların özlerine ait şehirler vardı ve ayrımcılık ülkede geniş yayılmıştı. Pakistan kelimesi ilk olarak 1933. yılda Rəhmət Əlinin yazdığı bir kitabda istifadə olunub. Kelime Müslümanların çoxluq təşkil etdiyi şəhərlərin baş hərfləri birləşdirilərək düzəlmiş. Pakistan adındakı P, Pəncab əyalətinin, A, Əfqan bölgəsinin, K, Kaşmir əyalətinin, İ, İslam dini və İndus çayının, S, Sind əyalətinin, Tani isə Bilucistan əyalətinin simvoludur. Kitabdan sonra Pakistan kəlməsi ölkə tərəfindən mənimsənmiş, tez-tez istifadə edilirdi. Ancaq Hindistan 1843-cü ildən bəri İngiliz himayəsindeydi. Pakistanı ölkə olarak kabul etsələr belə İngiltere bura icazə vermədən azad dövlət olması imkansız idi. İngiltere həm Hindulara, həm Müslümanlara qan uddurur, ölkənin həyat şərtlərini ağırlaşdırırdı. Bölgə sakinlərinin həyatı İngilizler üçün heç bir şey ifadə etmirdi və onlara öz torpaqlarında alt sinif insan kimi davranırdı. İkinci Dünya Muharibəsindən çıxan İngiltere zəifləmişdi, artıq Hindistanı əlində tutacaq gücü yox idi. Müslümanların ölkədəki baskısı və ümumiyyətlə ölkənin hürriyet istəyi 1947-ci ildə cavablandı. Əvvəl Pakistan, sonra Hindistan soylu zəncirlərindən qurtuldu. Pakistan 20 ildən çox Asiyanın şərqində və qərbində olmaq üzrə iki fərqli bölgəyə verilən isim idi. Ancaq 1971-ci ildə Pakistanda başlayan bir iç savaş nəticəsində Şərqi Pakistan tamamilə ayrıldı və adı Bangladeş oldu. Günümüzdə Pakistan-Hindistan sərhədi kosmosdan görünən yeganə insan istehsalı sərhəddir. Pakistan tərəfindən 3200 kilometr uzunluğunda tikanlı tellərdən düzəldilən sərhəd gecələri qaranlıq bir nöqtəsi qalmayacaq şəkildə aydınlatılır. Buna görə də kosmosdan baxılanda insanların bir-birinə nifrəti nəticəsində düzəldilən bu ayrımcı, narıncı rəngli sərhəd rahatlıqla görünür. Milli dili urduca olan Pakistan İngiliz himayəsində olduğu müddətdə İngilizcə ən çox danışılan ikinci dil oldu. Eyni zamanda rəsmi dil olaraq qəbul edildi. Bugün Pakistan 212 milyon əhaliyə, 881 kvadrat kilometr əraziyə sahibdir. Lakin bu əhalinin sadəcə yarısı oxuma yazma bilir. Pakistanın təxminən 15 milyon insanı ilə ən çox əhaliyə sahib şəhəri Karaçidir və eyni zamanda ölkə dünyanın ən çox əhaliyə sahib 6-cı ölkəsidir. Əgər Bangladeş hələ də Pakistanın bir parçası olsaydı, əhalisi 379 milyon və ərazisi də 1 milyard kvadrat kilometrdən artıq olacaqdır. Azərbaycanla Pakistan arasında mövcud olan dostluq münasibəti bütün dünyaya bəllidir. Pakistan Azərbaycanın müstəqilliyini tanıyan ilk, Ermənistanın müstəqilliyini tanımayan yeganə ölkədir. Qardaş ölkə 1-ci Qarabağ müharibəsində Azərbaycana 1 milyon dollar həcmində yardım etmişdir və 2-ci Qarabağ müharibəsində Azərbaycana verdiyi dəstək bizim üçün əvəz olunmazdır. Bu qardaşlıq təməlinin atılması Azərbaycan xalqının böyük oğlu, xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Belə ki, dahi şəxsin Pakistan'a etdiyi yardım iki ölkə arasında qardaşlıq münasibəti qurdu. 20-ci əsrin əvvəllərində Pakistan torpaqları Britaniyanın müstəmləkəsi ikən yerli xalq arasında kütləvi pandemiya yayılır. İnsanlar bu xəstəlikdən kütləvi şəkildə vəfat edirdilər. Bu zaman Hacı Zeynalabdin Tağıyev şəxsi vəsaiti ilə 300 min ampul peyvənd alıb indiki Pakistan ərazisinə göndərir. Bununla da pandemiyanın qarşısı alınır. Qədir bilən Pakistan xalqı 1947-ci ildə müstəqillik qazandıqdan sonra bu faktı tarix dərsliyinə daxil edir. Günümüzdə Pakistanın ən böyük problemi narkotik bağımlılığıdır. 2015-ci ildə Hindistan donanması Pakistana gələn 100 milyon dollar dəyərində təxminən 200 kilogram eroin daşıyan gəmini tutdu və bu baskın dünyanın ən böyük eroin baskını idi. Bu qədər böyük miqdarda eroinin burada olmasının səbəbi İran, Pakistan və Əfqanistanın əmələ gətirdiyi Qızıl Hilal deyilən bölgədir. Qızıl Hilal bölgəsi dünyanın tiryək istehsalının 90%-ni təşkil edir və bu miqdarın təxminən yarısının qaçaqçılığı Pakistan üstündən edilir.
Pakistan dünyada nüvə silahına sahib olan 9 ölkədən biri və bu gücə sahib olan tək İslam ölkəsidir. 919 min əskəri ilə dünyanın ən böyük 6-cı ordusuna sahibdir. ABŞ Prezidenti Donald Trump 2015-ci ildə Pakistanın teröristlər üçün bir cənnət olduğunu söylədi və Amerikalı turistlərin gedə biləcəyi ən təhlükəli ölkə olduğunu müdafiə etdi. 2014-cü ildə Əfqanistan terror təşkilatı Taliban Pakistanda bir məktəbə hücum etdi və 148 insana amansızcasını öldürdü. Bu 148 insandan 139-u uşaq idi. Taliban bu məsum ruhların valideynlərinin Amerikaya yardım etdiyi gərəkçəsi ilə bu hücumu intiqam məqsədli gerçəkləşdirdi. Əl-Qaidənin 2001-ci ildə əkiz güllələrə etdiyi hücumdan sonra təşkilatın lideri Usama Bin Laden Amerikanın ən çox axtardığı adam oldu. Belə ki, FBI Bin Laden'i ölü və ya diri gətirənə 25 milyon dollar mükafat qoydu. 5 il boyunca Bin Laden Pakistanın Abbottabad şəhərindəki malikanəsində qaldı. Bugün Pakistan bu malikanənin olduğu yerə bir əyləncə parkı salmağı düşünür. Bu əyləncə parkının içərisində mini golf sahəsi kimi əyləncə sahələr olacaq. Pakistan coğrafi olaraq görülməsi vacib olan sayısız gözəlliklərə sahibdir. Diyosa yovalarının əzəməti gözlərinizi qamaşdırarkən, Ayın və Bomburet vadiləri içinizi hüzurla doldurur. Bundan əlavə memari olaraq da Pakistan geri qalmır. Dünyanın ən böyük qalası olan Ranikot qalasının divarları 26 kilometr uzunluğunda və son olaraq Aynalar Malikanəsi olaraq bilinən və Tac Mahalı tikdirən Şah Cahanın tikdirdiyi Şeş Mahalda görülməyəcək kimi deyil.